antibiotiklərin aşırı istifadəsi və steroidlərin istifadəsi göbələklərə gətirib çıxarda bilər. Əlamətləri göbələyin dəridə, dırnaqda və yaxud da saçda olmasından asılı olaraq müxtəlif cür əlamətləri olur. Dəridə əlaməti əsasən halqa şəkilli qaşınma ilə bir özə verir. Bu ayaqda çat, qabıqlanma, qoxu kimi özünü göstərir. Dırnaqda saralma və qalınlaşma, dırnağın qalınlaşması, bəzən qoxu və dırnağın tökülməsi ilə özünü göstərir. Dırnaqda olan göbələklər əsasən daha dərində, dırnaq yatağında yerləşdiyinə görə müalicəsi daha çətindir. Saçlarda olanda saç da qabıqlanma və qabıqlanma ilə özünü göstərir. Ağızda ağ ərp yaranır. Genital nahiyədə isə qasıqda əsasən qaşınma ilə özünü verir, özünü göstərir. Müalicəsi yerli dərmanlarla və sistemik dərmanlarla